mərhəmətli və rəhimli Allahın adıyla. Bu mübarək kitabı insanların onun ayələrini düşünüb anlaması və ağıl sahiblərinin də ondan ibrət götürməsi üçün sənə nazil etdik. Biz Davuda Süleymanı bəxş etdik. O necə də gözəl qul idi. Daima Allaha üz tutardı. O necə də gözəl qul idi. Daima Allaha üz tutardı. Daima Allaha üz tutardı. O necə də gözəl qul idi. Daima Allaha üz tutardı. Biz kitabda heç bir şeyi nəzərdən qaçırmadıq.